Əksə salam Python ve C++ tətbiqlərlə bağlı növbəti məsələdəyik. Burada biz stringlərin qurulması məsələsində idik ki, sizə string verilir və tapşırıq ondan ibarətdir ki, bütün müxtəlif string versiyalarını qurmaq lazımdır, hansı ki onun simvollarını. Yəni belə çünki sizə nəsə daxil olmur, oradakı simvolların yer dəyişməsi ilə bütün müxtəlif versiyaları çap eləməliyik. Və burada deyir ki, girişdə yalnızca bir sətirdə en uzunluqda string daxil olunur, hansı ki hər bir simvol sizdə azad aralığındadır. Azad deyəndə burada ingilis sərfasının simvolları nəzərdə tutulur və azadın kiçik olmaq üçün xüsusi diqqət yetirin. Bu o demək ki, kiçik A və kiçik Z-dən təşkil olunur bunlar. Yəni kiçik əlifbanın əlifləridir. Və burada deyir ki, çıxışda K tam ədədi çap olunur, hansı ki bu belə deyil, stringlərin ümumi sayıdır. Yəni 2 dənə belə versiya var, onun sayını çap edirik. Sonrasında sizdə K sətirdə əlifba ardıcılığı ilə bu stringlər çap olunur və məhdudiyyətlərimiz, yəni N-in 8-dən çox olmayacaqdır, yəni 8 simvollu versiyamız var maksimum olaraq. Yəni bu daxil olanda istəyirsiniz buna baxaq, birinci bu nə deməkdir? Bizdə deyək ki A, A, B, A, S. Burada 2 dənə simvol var, 5 dənə. Bunların öz arasındakı yer dəyişməsi 5 faktorialdır. Düzdürmü? Amma görüntü itibarilə bu 2 dənə A'nın mən yerini dəyişsəm, heç nə dəyişməyəcək. Bu 2 A'nın yerini dəyişsəm, heç nə dəyişməyəcək. Məsələn, bu A'yla bu A'nın da yerini dəyişsəm, heç nə dəyişən deyil. Düzdür? Deməli, burada bizdə nə var? Yəni, bu 3 faktorial sayda içərdəki yer dəyişmələr, yəni bu dəfə təkrarlar, eyni bir şeyin təkrarıymış. İfadə edə bilirəm. Və B'nin özü, yəni əslində hər bir hərfin sayını biz götürməliyik, nə eləməliyik? Məxrəcdə hasil şəklində faktoriallarda ümumi saya nisbət verməliyik. Və bu şəkildə yanaşmış olsa idi ki məsələyə, o zaman aldığımız nəticə burdan da 20 olardı, hansı ki burada da 20 var çapda. Problem budur, bunu eləmək çox vaxt apar. Birinci, sən orada iki müxtəlif simvol var, onu tapmalısan, hər bir simvolun təkrarlanma sayını tapmalısan, onların faktoriallarını hesablamalısan, sonra faktoriallar arasında nisbət hesablamalısan, yorucu prosesdir. Onsuz da mən bunu tapıramsa, yəni bizim bunu hesablama məqsədimiz, o versiyaların hamısını tapmaq yox da, versiyaların sayını tapmaq. O zaman riyazi olaraq gedəndə bu sürətdir. Əgər mən onu eləmirəmsə, onsuz da bütün versiyaları çap edəcəmsə, daha yaxşı olmazmı ki, mən götürüm elə bunları tapım, sayını çıxardım, o qədər də çətin olmur. Orada len istəmirsinizsə, bir dənə counter da qoşub, counter da çıxarda bilərsiniz. İki yaxınlaşmanın ikisini mən sizə göstərəcəm, inşallah Allahın izniyle. Yəni, vaxt itirmədən məsələyə keçək. Deməli, birinci, belə bir şey var. Neovim, bizdə main part. Burada keçid eləyəndə bizdə, hətta bunun qırağdan birinci istəyirsiniz başladın. Bizdə Python'da belə bir şey var ki, ehtimal nəzəriyyəsi məsələləri üçün iterables var ki, iterations həyata keçirmək üçündür. İterasiyada bizdə nədir? Ardıcıl yaxınlaşmalardır. Yəni, sizin əgər ki, çoxlu versiyalarınızı hərəkət etdirmək lazımdırsa, bu alətlərdən istifadə edirik və səhvələ məsələ chain üçün istifadə eləmişik artıq indiyənə qədər. From iterables yazırıq ki, iterables belə deyək ki, modulun içərisindən import eləyəcək bizə lazım olan permutations, mutations və bunu biz per olaraq götürəcəyik. Permutations nə deməkdir? Per hər biri, mutations bizdə yer dəyişmələr. Hər biri üçün yer dəyişmələr prinsipi işləyəcək orada. Və sizə belə bir şey göstərim ki, məsələn per, artıq per kimi daxil edəyimə görə per yaza bilərəm, burada uzatmıram. Bunu mən belə eləsəm. Deyək ki, B bərabərdir bizdə. Bu arada bu generator elədiyinə görə bir dəfə işləsə hiç yoxa çıxacaq. Ona görə başqa bir dəyişənin içərisində saxlayıram. Bunu götürürəm, A yazıram. Və mən B-ni çap eləyəndə göz burada tupulların içərisində saxlayıb. İndi bu tupullarla bağlı mən sizə bir dənə də qeyd edeyim ki, məsələn, bizdə C bərabərdir. Deyək ki, gözlüyüm biraz yuxarıya qaytaraq. Deyək ki, C bərabərdir bizdə bir tupul olsa. Deyək A, B, bir dənə də D yazar hətta. Məsələ burasında ki, C-ni çap eləyəndə bu olur. Biz məsələn printdə belə eləyə bilərik də. Yəni join sadəcə list üçün deyil, siz tupulları da işlədə bilərsiniz. Getdikcə başqa sistemlərdə işlətməyə başlayacaq join üçün nələr eləyə bilərik. Yəni join çox bizə kömək olacaq funksiyadır, sürətlidir çünki təməlində C işlədir. İndi bura baxaq, biz bunu götürdük. Yəni permutations-ı belə işlədə bilərmişik də deməli mən bunu bu şəkildə götürə bilərəm. Onda mən bunu işlədəcəm. Harada? Bax burada. Fikir verin. From iter tools import bizdə permutations as per. Bunu eləyəndən sonra mənim göstərəcəyim belə bir şey var. Yəni sualı uzatmayacağam. Sizə konkret olaraq hətta belə eləyək bunu. Bir sətirdə yazamayacaq. İki sətir əlavə yazacaq amma eləmək olar. Və
Belə, onsuz da bizə len lazımdır birinci. Print. Və burada len'i yazıram. Len'i yazandan sonra onsuz da mən ansa lazımdır. Ansa'nın özünü values operatorda təyin edirəm ki, bunun qabağında nə baş verirsə götürsün ansa adlı dəyişənə mənimsətsin. Amma bu fikirləşin ki, yoxdur. Yəni orada nə yazsız gedəcək. Burada hətta belə də eləmək olar ki, məsələn deyirəm də. Biz götürək, sorted deyilən bir dənə funksiya var bizdə. Sorted deyilən funksiya nə işi görür, onu sizə deyim. Daxilində, əgər ki, elementlər olan bir dəyişən verilirsə, o dəyişən elementlərini artan ardıcıllıqla, yəni azdan çoxa doğru düzür və artan deyəndə hətta yəni, hamısı eynidir, yəni belə deyək, azalmayan bir ardıcıllıqla düzür və onları listə saxlayır. İfadə eləyə bilmirəmsə, belə eləyək, belə deyim ki, məsələn, sorted eləsəz bunu, deyək ki, input yazmışıq bura. Bu input eləyəndə bunu belə eləsə, AS, DS, nə bilim, nə belə bir şeydir. Fikir verin, bunu listə atır. Fərq eləmir, içərisində hətta bizdə çoxluq da olmuş ola bilərdi. Onun bir fərqi yoxdur. Məsələn, deyirəm ki, burada A var, burada S var, burada B var. Bunu biz A-nı belə eləyəndə yenə də bunu nəyə atır, listə atır. Bu bizə kömək olacaq bir şeydir. Deməli, bizdə əgər ki, lazımdırsa, onun əlifba ardıcılığı ilə düzülməsi, çünki alphabetical order deyil. Yəni, orderını həyata keçə bilmək üçün sorted lazımdır. Amma pörün bir yəni problemi var ki burada. Məsələn, onu buradan copy-paste eləyək ki, təzədən yapışdırmayaq. Məsələn, belə ifadə edeyim də sizə. A bərabərdir pör yazıram və bunun içərisində qeyd edirəm ki, A, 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 B. Tamam. Və mən sadəcə A-nı çap eləsəm, yəni burada iterator-un içərisindədir, bayaq göstərdiyim kimi. Bunu belə eləyəndə, baxın, AAB var burada. Burada da AAB var. Bu problemdir. Səbəb nədir? Çünki hər birinə ayrıca simvol kimi baxır. Yəni, baxmır ki, görüntüsü eynidir ya yox. Bunu ləğv eləyə bilmək üçün mən məcburam ki, yəni bu anı mən təyin eləyəndən sonra bunu setdə verim ki, mən bu təkrardan canımı qutarım. Amma setdə də verəndə artıq bu nizamsız düzülüş olduğuna görə təzədən sorted da qaytarmalı olacam onu. İfadə eləyə bildim. Yəni, sorted-ın içərisində mən deyirəm ki, nizamlı vəziyyətdə, yəni onu belə eləyək, sorted yazıram. Yəni, azalmayan ardıcıllıqla, orada mən bir setin içərisində comprehension qurmağa başlayacağım ki, yəni təkrarsız olan bir cütlüklər, onları da belə eləyəcəm ki, gördüyünüz kimi, bax, bunlar bu şəkildədir. Mən onu götürüb, neyin əməliyəm? Amma istəmirəm, bax, mən bu A belə ayrı geçsin, nə bilim, o ayrı geçsin, bu ayrı geçsin. Onları götürüb join eləyəcəm. Yəni, bu belə bir vəziyyət var da. Fikirləşin ki, yenə də deyirəm, sizin daxil etmədən sonra, yəni, buranları təmizləyə rahat görək onu. Məsələn, daxil etmədən sonra əgər baş verirsə ki, A-dır, burada bir B-dir. Bunu mən konkret olaraq belə iş görə bilərəm də. Nokta join bizdə A. Burada nöqtəmizi qoyaq. Yəni, bu şəkildə işləyəcəyik. Biz deyirik ki, join, bunun adını string qoyacam. String. String qoyandan sonra bu deməkdir ki, mən də onları birləşdirəcəm. String qoyandan sonra mən deyirəm ki, for string in mənim per inputumun içərisində. Tamam mı? Input. Bax, bunun oxunuşu belədir. Yəni, birinci həmişə buradan başlayıq. Onsuz da giriş olur. Həmin girişin bizdə permutasiyaları çıxır. Həmin permutasiyalardan biz element götürürük. Həmin elementi içərisini elə bilin ki, o tuple yox idi. Yəni, mötərizlərin içərisində elementlər. Onları tək bir stringə döndərəndən sonra təkrarsız bir çoxluq içərisində saxlayıq. Həmin çoxluğu daha sonra azdan çoxa doğru belə deyək, artırmağa çalışırıq. Yəni, ola bilər ki, o da bərabərlərdə olsun, fərq eləmir. Onların hamısını götürür. Əslində, bərabər olmayacaq bu da, mümkün deyil. Bu artandır, dəqiq artandır. Çünki orada biz different olaraq götürürük də, və yaxud da deyil də, AA vəziyyəti yox. Eyni bir şey çıxa bilməz. Çünki ayrıca mən sadəcə AA daxil eləmiş olsaydım, AA. Onun bir dənə versiyası var, AA-dır. Yəni, o vəziyyətdə qalacaq. Sonra bunu ansaya mənimsədirəm və onun neçə dənə simvol olduğunu götürəndən sonra mənim burada bir dənə də sürətli taktikam olacaq ki, join verirəm, ansa verirəm burada da ki, burada məqsəd nədir? Biz artıq o, baxın, bunu buradan göstərməyiz sizə. Bu, bizdə sürətli qabaq düşmək üçün texnikalardan biridir. Olimpiyatlarda çox məsələt gördüyümüz texnikadır bu. Əgər götürüb siz printdə sep olaraq, və məsələn bunu götürək də, kimsə bunu fikirləşə bilər ki, bizdə bu olsun. Tamam mı? Sep olaraq götürək. Bunların arasında belə verək.
özür istedim. Ya bunların arasında belə verə. Yəni kimsə fikirləşər ki, yəni bu onsuz da printin içərisində bunu eləmək vaxt ikisidir. Yəni ciddi bir vaxt ikisi yaradır. Əgər ki sizdə stringlər varsa, yəni deyək ki, hamısı stringdir. Bunu string varsa əgər, stringdə işləmək daha sürətli bir vəziyyət yaradır. Məsələn, belə ifadə edeyim də, məndə ola bilərdi ki, bunların hamısı string olsun. O zaman mən bunu belə eləsəydim, deyək ki, alt-alta çap elə. Yəni ikisinin arasına qoyduğuna görə orada problem yaşamırsınız. Join, məsələn, burada bunların hamısı string olmuş olsaydı deyə ifadə edə bilərəm nə demək istəyirəm. Bu daha sürətli yanaşmadır. Bunu eləyəndən sonra buradan hər hansı birini götürə bilərik, ümumiyyətcə hər hansı birini, çünki onsuz da əlifba adıcı olayına çap eləyir bizə. Tamam, yəni elə də problem yox imiş. Bunu eləyəndən sonra biz götürəcəyik nəyi? Bunu submit eləyəcəyik. İnşallah ki, problem çıxmaz. Tak. Və həmişəki kimi götürün, iki dəfə submit eləyin. Hansı sürətdə olsa onu götürün. Məsələn, PyPy-də elədik, CPython-da da eləyirsiniz. Hansı sürətdə olsa onunla eləyin, həmişə elə gedin. Məsələn, 0-12 bit elədi bunu. İmtihanda sizə, ya imtihan edir, yarışda sizə daha belə kömək olmuş ola bilər, yəni ehtimalı. Yəni bu getdi. Amma C bu tipdə işləmir o qədər də. Fikri zayıl edə bilərəm nə demək istəyirəm. Məsələn, niyə oqeyim, main C++ götürək. Birinci, bizdə onsuz giriş-çıxış olacaq deyə giriş-çıxışı verəcəyik. Yəni, bir dənə giriş ən azı olmalıdır, bizdə klaviyatordan daxil edilir. Include eləyəndən sonra iostream. Ondan sonra bizə lazımdır nə? Belə bir şey var ki, o permutasiya burada alqoritmin içərisindədir. Ona görə mən bunu include artıq alqoritmində gətirəcəm. Amma vektoru gətirməyəcəm bura. Yəni, vektora ehtiyacım yoxdur mənim. Sadə bir üslub quracam ki, stringə yığacam onu, stringdən çapıb varacam. Ona görə algoritm bunu gətirdim. Bunu gətirəndən sonra həmişə kimi using namespace std verir ki, standart objekti tez-tez çağırmıyor. Və burada bir dənə giriş, bir dənə çıxış olacağına görə həmişə yazdığımız hissələri o qədər də yazmayacağım. Yəni burada 0 verdim. Bunu eləyəndən sonra mən nə edəcəm? Bizdə belə bir şey alınacaq da. Birinci deyək ki, bizdə cavabı təyin eləməyə çalışaq. Yəni biz necə deyəm, bir vəziyyəti ifadə eləməyə çalışın da. Cat bizdə main file götürək. Üz üstə. Bax, burada yazdığımız kodu, bir dəmcə bunu belə eləyək ki, orada for-u da aşağıya düşsün ki, göz ağrıtmasın. Bax, burada yazdığımız kodda birinci input lazımdır. O inputdan sonra permutasiyalar lazımdır da. Mənim indi işləyəcəyimdə də eyni məntiqə yaxın bir şey eləyəcəm. Amma eləyəcəyim nədir? Məsələn, string tipli bir dənə str adlı dəyişən götürəcəm, hansı ki, c-ni verirəm ki, girişi götürəcəm, orada daxil eləyəcəm. Orada daxil etməni həyata keçirəndən sonra məndə belə bir dənə vəziyyət var. Bu ansənin özündə bizdə alphabetical order lazımdır deyə bu girişdəki nə idisə, mən götürəcəm hətta onu, yəni sort eləyəcəm, başdan bunu sort eləyəm. Yəni, Python-a C-nin o permutasiyasındakı fərq budur. C görüntüsü fərqli olan permutasiyaları verir. Python-da 2 isə sadəcə olaraq element yeri dəyişməsi verir. Ona görə görüntü eyni çıxa bilər. Ona görə mən başdakı görüntünü əlifba adıcılığına gətirsəm, ondan sonraki yeri dəyişmələr əlifba adıcılığı ilə gedəcək. Çünki sondan qabağa doğru yeri dəyişmə aparılacaq. İfadə edə bilirəm nə demək istəyirəm. Ona görə mən bunu götürürəm ki, str-in beginindən başlasın və endində bitsin str-in. Üzü istəyirəm. STR-in endində bitsin. Tamam. Buna yata keçəndən sonra mən nə deyirəm? String ad, STR adlı dəyişən var. Ona giriş eləyirəm və onu sort eləyirəm. Aydındır mı? Bunu eləyəndən sonra bizim harada problem var. Yəni bir dənə enter vuraq. Düzəldi. Deməli, bunu elədik. Aydın mı nə demək istəyirəm? Hətta buradan bağlayıq artıq bu sizə lazım deyil mi? Məntiqən artıq başqa bir şey işləyirik. Çünki məsələnin görüntüsü dəyişir bu dəqiqə. Bunu eləyəndən sonra mənim belə bir şey var ki, birinci çap eləməli olduğum nədir? Mənim integerdə bir dənə len çap eləməliyəm. Düzdür. Bu len çap eləyəndən sonra mənim bir dənə string çap eləməliyəm ki, bu ansadır. Hansı ki ansanın birincisi, yəni sort dolmuş variantdır da. Düzdür. Və bunu mən artıq götürürəm nə? Sadəcə burada başda o bəyəqləri qoyduğumuz sistemi quracaq buradakı. Burada başda sadəcə belə olacaq ki, bu.
Yəni o demək ki, mən line çap eləyəndə aşağıdan bir dənə sətirdə bu davam edəsən. Aydın da nə demək istəyirəm? Bunu eləyəndən sonra artıq mən permutasiyalara keçirəm ki, while verirəm. While permutasiyasında mən burada belə bir şey göstərəcəm ki, sorted-in içərisində, yəni while artıq bunlara başladı. Next permutations deyirik ki, yəni növbəti yer dəyişmə, permutation, növbəti yer dəyişmə, string begin, bir dəqiqə, string end, string end. Yəni, əgər ki, növbəti başdan sona bizim bu stringimizdən fərqlidirsə, yəni, başa düşdünüz, yəni, bugünə qədər yəni, görülməmiş bir versiyaya geri də. Əgər ki, mən rast gəlməmiş versiyaya hərəkət edirəmsə, o zaman içərdən eynirəm. Ansa bizdə üstə gəlinmiş, bizdə belə deyək ki, üstə gəlmiş string. Və mən burada line-ı artırıram. Deyirəm ki, line-ı artır. İfadə edə bilirəm fikrimi. Bunu eləyəndən sonra, mən də sadəcə cout-da, mən burada line çap edirəm. Onu da ardıca string-in özünü çap edirəm. Burada da bitiririk, məsələn. Hətta oradan bir dənəsini götürək. Hər hansı birini. Yox, bu bizdə xəta verəcək. Çünki mən burada line-i düzgün təyin eləmədim. Line bizdə bir olmalıdır burada. Niyə? Başda çünki birinci versiyanı götürmüşəm axı. Adam eləməmiş gördü. Çünki belə bir şey var. Mən lane-in tipini verməyib artırmağa çalışırdım. Yəni verdim ki, yəni, bu lane birdən başlayıb. İndi mən bunu belə eləsəm. 20-dən sonra bir dəqiqə. Estağfurullah. Sıtırdan çap eləmək yox. Biz ansiyanı çap eləməliyik. Tamam. Düzəldi. Baxın, ABC ilə gedir, sonra C ilə başlamalıdır. C, B, A, A. Bundan da qutarmalıdır. Aydındır. Yəni, məntiqə ardıcılıqla, yəni birinci versiyonsa sizdə birinci olmalıdır, sort olunubsa. Növbəti də bizdə deyirik ki, hətta bunu bir dənə adam eləyək. Yəni, orada baş uşaqsına da olmuş. Nə danışıram. Bax, birinci bunu sort elədiniz, bura qoyduz, düzdür. Qabağında enter var idi də, bu lane-də bu getdi. Lane-in birincisini burada götürmüşdü deyə, bu birdən başlamışdı. Hər dəfə yeni versiya gəldikcə bu gedir. While dövrünün içərisində siz deyirsiniz ki, bax, növbəti bu permutasiya bundan fərqlidirsə, o girir. Onda true qaytarır bu. Next permutations deyəndə, yəni stringin next permutationı, əgər ki, fərqlidirsə, true qaydır, eynidirsə, false qaydır orada. Yəni, biz artıq stringdə fərqli bir vəziyyət aldığımıza görə, və buradakı bundan eyni deyil də, ona görə götürürük nədir? Permutasiyaya təzdən girir. Sonra burada olanda, yəni string də təzdən bura girir, bura girir, bura girir. Yəni bu dəyişmə gedir. Bura gəlib çıxanda bizdə nə edəcəyik? Təzdən bu vəziyyəti aldığımıza görə, hətta istəyirsə sonra bir dənə aşağıdan belə bir şey çap eləyək ki, bizdə deyək ki, new line da burada belə eləyək də bunu qoyaq, onun davamında gətirək ki, burada STR-i verək. Sonuncu STR-i də görəsiz deyirəm. Bir dəqiqə. Yəni, fikir verin, bu bizdə sonuncusunda bu bura gəlib çıxdıq. İfadə edə bilirəm, nə demək istəyirəm, bu bura. Artıq biz stringdə, yəni əvvəl gördüyümüz versiyanı gördüyümüz anda, bu bizdə false qaytar. Next permutation bizdə yəni götürür, neyini? False qaytar və ona görə bizdə neyini? Buradan atır. Yəni, bu qədər sadədir, bu elə çətin bir şey yoxdur burada. Bunu götürürük buradan, silirik. Yəni, bildiyiniz şeylərdir, sadəcə olaraq əlavə bir dənə next permutation öyrəndiniz ki, onu nə cür icra eləyəcəyiz. Tamam, yəni elə də bir şey yoxdur. Və bunu eləmək üçün, yəni standart olmayan vəziyyətlərdən birində belə də eləyə bilərsiniz ki, bəzilərini elədiyidir. Məsələn, kitabların çoxsuna gördüyümüz həll bu dərsindən qalanda. Donu verirlər. Məsələn, bu şəkildə gələndə bunu biz elə bilin ki, başda 0 götürür və ansiyanın özü burada yoxdur. Yəni, burada nə edirsiniz? Do tipli dövrdə, do while tipli dövrdə, daha doğrusu. Do while tipli dövrdə belədir. Dövr, yəni gəlir, gövdə icra olunur, ondan sonra şərt yoxlanılır. Elə bil, birinci elədiyimiz bu 0 isə bu 1-dir. Sanki biz bunu buradan gətirdik bura. Belə də icra eləmiş ola bilərsiniz. Əslində, bir şey dəyişmir. Amma məncə, while-da da yığmaq asan. Sadəcə, mən kitabların çoxunu bu şəkildə görmüşəm. Bu arada, bu məsələlərin əksəriyyətinin həlləri kitablarda var. Düşünə bilirsiniz, yəni bu çox məşhur bir saytdır, doğrudan məşhur bir saytdır. Bu şəkildə həll var. Amma while-da yığmaq məncə daha rahatdır. Yəni, birinci götürürsən ki, birinci versiyan var, birincisi budur, ondan sonra əlavə eləyə gedirsən. Kimlərin sizə sualları olsa, şərhlər bölməsində qeyd eləyərlər. Sağ olun, salamat qalın, hələlik.